Biz Ayşe Adnan çok seferlerde olmuşum. En yadda kalan seferlerimiz Hollanda'ya ikimiz 5 dolarla çıkıp gitmişik. Kaydanda adama 350 euro. Hollanda'dan kaydanda. Yok, 350 çıkmış. Kedende 5 dolarla çıkmışız ikimiz buradan. Şimdi burada sual yaranır. Ya bütün tiyatro savollaştı Hollanda'dan. Yelgin bunlar kaydınıyor zaten. Nece kaydınız biraz ele puldan siz gidip 5 dolarla? Yok, biz hala nece gittik mesela sual. Hollanda'ya nece gittik? Biz 5 dolar pulumuz var idi, böyle. Bizim de muhacirler tamaşamız vardı. Ha. Eşittik ki Dünya Azerbaycanlar Kongresi'nin İsveç'te yığıncağı var. 2001'de vize alabilmedi, 2003'de aldık. Tabii ki yol pulu vermediler. Biz neyiniyek? Biz gittik, dediler ki buradan avtobüs gidecek. Neyse mindik avtobüse gittik. Orada 300 dolar verdiler ve biz karara geldik ki nece gidek de 300 dolar axı. İki nefer Hollanda'ya yani teyareyle mümkün değil. Gedek Minsk'a, Minsk'da Moskva, Varşava qatarla minek ve gedek. Neyse geldik, çatdıq gece saat 4'te. Belarusyanda bu qatar vağzalı mermerden tikilib buz kimi Haqiya gedirik. Mən də Nasperi xanımın prodüseri dostuydum. O mənə 10 dənə kaset vermişdi. Ki diski paylayım orada. Onun üçün yolda bağışlamışdı, 7'si kalmıştı. Mən çamadanı açtım, paylamaq fikriyimdən. Biri kaç ki neçeye verirsen. Demek ki sattı onu. Ne danışırsın? Allah'ın olsun. Ben de istedim böyle, deyim ki buyurun. Dedim ki sen neçeye alırsan. Ha, neyse, ahırı 5 dolara, 5 euroya razılaştı. İrini 5 eurodan. 35 euro aldım ondan. Gelir bu polo, gitti bir çöre yemeye. Deyirəm, Arşad müəllimi baxırsan, ömründə təsəvvür eləyə bilmərəm ki, o belə şeylər eləyəmək adamdır. Kurban onu yoldan çıxardırdı da. Kurban, ümumiyyətlə o illərdə çox olur deyə bizim eləcə əhvalatlar. Başqa illər idi. Türkiyədə avtobusa gecikdik, yəni tamaşa aparırlar, gətirirlər, aparırlar, gətirirlər. İzmirdə ölürük su içmək istəyirik, avtobusa gecikmişik. Küçəklə gedirik belə bir 16-17 nəfər. Bir nəfər çıxdı bizi dükkandan ingilis dilində dükkana dəvət elədi. Nə bilim, fransız dilində dəvət elədi, nə dilində, nə də rus dilində dəvət elədi. Aktorlardan biri qaydı, əşəl çək də sən də. Aa, Azərbaycanlısınız? Hamı çöndü ki, hə, gedir rədd olun, mən də çıxacağım. Mən də çıxmışam bunların dalına. Biz dedik ki, həm yerimizdə bir səqəm su verəkdir. Bu da Yezidi hamı çöndü. Bəlkə də onun cavabını sizin qəzəbləndiribi elə. Teatrın direktoru var, Rəhməti Həsən Həsən. Gürcistanlı idi. Gürcistanlı saz var idi özünün, yaxşı bahalı saz idi. Tamaşada orada yaxşı olsun deyə festivalda istifadə edir. Bir ona tıq-tıq harmoniyonu, o çocuk festivalı idi. İndi Hüseyin Aməm birinci gün gələndə dedi ki, biraz ehtiyatlı olun, biz dəniz kənarında belə balaca kempinglər var, orada qalırıq. Dedi ki, ehtiyatlı olun, mən çiməndə əqrəb gördüm. Ehtiyatlı olun. İndi gəlmiş ikimiz də bir şey verirlər də belə otaq. Mən qapını açdım, işığı yandırdım, baxdım, dedim, Ayşə, əqrəb. Ayşə götürdü, Həsən əlimi sazdı. Yaxşı da sınmadı. Sağdan əqrəb. Mən də baxıram ki, bu əqrəb tərfəmdir. Ayşə belə, mən görürəm axı. Dedim, ama bir duyan görək, ki, akası yarpaq düşür. Bunu yarpaq düşür. Bu ne yaxşı, bizim tamaşanı çok güzel kabul edir. Bizim qurbanla gelmiştik, mühacirlər oynayanda Ankara'da. Orada polkovnik vardı, çok ciddi adam idi. Necə gildir gildir göz yaşı tökürdü. Orada mesela çok böyle Almanya'dan bir nefer vardı, profesör dedi, 40 ildir ben Azerbaycan dilinde tamaşa işitmedim. Çok sağ olun. Ve yani görmemiştim. Ve o tamaşa burada da çok yaxşı güzel karşılıyor. O tamaşa ile oynayacaktı. Ümumiyyətlə o illerde öyle tamaşalar oldu ki, yani imkan olmadı onları çektirmeye. Teknik bizi birleştiren en büyük değer tiyatrdı. Yani ki birbirimizi tapmamıza, değerlendirmemize, illerin sınavından geçmemize ve Hüseyin abi. Yani ki biz onun ışığına, onun etrafında yığışan adamlar ve öyle bir rastlaşmamız, öyle bir söhbətimiz, öyle bir mövzumuz yoktu ki onun adı çekilmesin. Bizi birleştiren ilk değer odur.